Avropa Şurası martın 16-sı Rusiyanı Ukraynaya hərbi müdaxiləsinə cavab olaraq təşkilatdan xaric edib. Avropa Şurası Nazirlər Komitəsi fevralın 25-i Rusiyanın qanuni öhdəliklərini ciddi şəkildə pozmasına görə təşkilata üzvlüyünü müvəqqəti dayandırmış və növbəti addımları müəyyənləşdirmək üçün Aşpanın rəyini istəmişdi. Martın 14-ü və 15-i baş tutan fevqaladə sesiyanın yekunu olaraq Aşpa Rusiyanın qurumdan xaric edilməsinə səs verib. To expel the Russian Federation from this organization as soon as possible. Sesiyaya qatılan parlamentarilər yekdilliklə qərarı dəstəkləyib. Azərbaycanın Aşpalaki nümayəndə heyəti səs vermədə iştirak etməyib. Thank you very much. Aşpa prezidenti verilən qərarın zərri olduğunu bildirib. Təəssüf ki, biz bugün quruma 25 ildən çox üzv olan bir ölkənin xaric edilməsini istəməli olduq. Ancaq şadam ki, biz bunu etdik. Qırmızı xətti keçənlərin bu təşkilatda yeri yoxdur, deyə Tini Cox qeyd edib. It is clear, if you cross red lines, then there is no place for you in this organization. Aşpada müzakirələrin davam etdiyi bir vaxt Rusiya Xarici İşlər Nazirliyi martın 15-i təşkilatdan çıxmaq istəyi ilə bağlı rəsmi müraciət ünvanlayıb. Avropa Şurası Nazirlər Komitəsi martın 16-sı qurumun nizamnaməsinin 8-ci maddəsini və Aşpanın rəyini əsas tutaraq Rusiyanı xaric etmək qərarı verib. Rusiya qabaqlayıcı addım atmağa çalışdı və Rusiya müraciət ilə də Avropa Şurasına çıxmaqla bağlı buna baxmayaraq, Avropa Şurasında hesab etdilər ki, məhz Rusiya haqqında sərt bir qərarın qəbulu vacibdir. Çünki bilavasitə Rusiyanın özünün attığı addımlar, qonşu dövlətin ərazisində müharibə aparması... Siyasi şərhçi Rahim Haciyev verilən qərarın vacib və əsaslı olduğunu hesab edir. Haciyev qeyd edib ki, digər üzv ölkələr də bu qərardan dərs çıxarmalıdır. Avropa Şurasında olub, şuraya qoşularkən üzərinə öhdəliklər, ilk növbədə insan qazarlıqlarının qorunması ilə bağlı öhdəliklər götürən ölkələr üçün bir dərs olmalıdır. O cümlədən Avropa Şurasında olan və 20 ildən artıq müddət ərzində Avropa Şurasında olan və bu müddət ərzində heç də Avropa Şurasının dəyərlərini tam bölüşməyən Avropa bəzi hallarda kobudcasına üzərinə öhdəliklər götürməsinə baxmayaraq Azərbaycan hakimiyyəti kobudcasına pozmaqla da tanınır. Güman edirəm ki, Azərbaycan hökuməti də müəyyən nəticələr çıxartmalıdır və çıxaracaq. Çünki elə bir vəziyyət. Rusiya Avropa Şurasına 1996-cı ildə üzv olub və daha əvvəl iki dəfə 2001-ci ildə Çeçenistan müharibəsi və 2014-cü ildə Kırımın ilhaqına görə təşkilata üzvlüyü müvəqqəti dayandırılıb. Avropa Şurası Rusiyanın qurumdan kənarlaşdırılmasına baxmayaraq, ölkədəki vətəndaş cəmiyyəti azad media və insan hüquqları müdafiəçilərinə dəstək olacağını bildirib. Strasburqdan Emil Bağırov, Amerikanın səsi üçün.